Salam əziz müəllimlər, bugün sizlərlə birlikdə təyin edicilər, artikllar və cəmiyyətlər bölməsinə aid qarışıq tipdə testlərin izahlarına birlikdə diqqət edək. İngilis dili, MİQ və sertifikasiya imtahanına hazırlaşanlar testlərinin izahlarından faydalana bilərsiniz. İlk 1 nömrəli testimizdən başlayaq. Testimizdə boşluqdan sonra gələn ifadəmiz cəmdə istifadə edilib. Positive results, nəticələr deməkdir. A variantında denən boşluqdan sonra cəm isim gəlir. A qalsın. B variantında fü-dən sonra da cəm isim gəlir. B də qalsın. C variantımızda a good deal ifadəsi of-dan istifadə edilir. Özündən sonra cəm isim deyil. Saymayan isim istifadə edilir. C yanlışdır. Lots-dan sonra isim işlənmir. Yanlışdır. Many-dən sonra a artikli gəldikdə sayılan cəm deyil. Sayılan tək isim olmalıdır. A də yanlışdır. İndi isə digər variantlar arasında fərqə diqqət etmək üçün cümlənin tərcüməsinə baxmaq lazımdır. Biz döş xərçəngi hüceyrələrinə dair araşdırmamızdan kifayət qədər olduqca az müsbət nəticələr gördük. Burada A variantı denən və of sayı deməkdir. B variantı olduqca az deməkdir. Kifayət qədər sayı müsbət nəticələr gördük qeyd edə bilmərik. A variantı tərcümə əsasında yanlışdır. Cavab B variantı. Kifayət qədər olduqca az müsbət nəticələr gördük. B doğru cavabdır. Sonra 2 nömrəli testimizə baxaq. 2 nömrəli testimizdə tərcüməyə diqqət edirik. Cümlənin tərcüməsində qeyd edir. Astronomlar iki ayrı kainatın olduğunu irəli sürürlər. Bunlar biri materiyadan, yəni bizim özümüzə, digəri isə antimaddələrdən yaradılmışdır. Burada cümlədə fərq var. Biri, digər biri. Biri və digər birinin fərqini qeyd edəndə cümlədə həmişə DA da istifadə edilir və bu qayda əsasında A variantı doğru cavabdır. B variantında another özündən sonra fail deyil, yəni made faildir. Fail deyil, sayılan tək isim almalıdır və another cümlədə fərq bildirmir. B səhvdir. Adədən sonra cümlədə isim olmalıdır, isim yoxdur, feildir. A dərs cümlədə digərləri deməkdir, amma cümlənin mənası cəmlik ifadə etmir. Biri və digər bir dənəsinin fərqini bildirdiyi üçün D də səhvdir. İç də hər biri deməkdir, cümlədə fərq bildirmir. Cümlədə fərq anlayışı olduğu üçün A variantı doğru cavabdır. Daha sonra 3 nömrəli testimizə baxaq. Burada boşluqdan sonra attention sözü istifadə edilib, tək isimdir. A variantında a great deal of-dan sonra sayılmayan isim gəlir. A düzdür. B variantı a great many ifadəsi özündən sonra cəm isim alır. Yanlışdır. Several of-dan sonra cəm isim gəlir. Həm də of-dan sonra several həmişə z almalıdır. Heç z-si də yoxdur. Yanlışdır. Many-dən sonra cəm isim olur. Yanlışdır. Denam və of-dan sonra yenə cəm isim işlənir. Attention təkdədir. E də yanlışdır. Denən bu of-un fərqi ordadır ki, of-dan sonra z-ni almır. Elə of-dan sonra isimin özü gəlməlidir. Amma cəm isim. Tək isim olmaz. Cavab A variantı. Sonra 4-də baxırıq. 4 nömrəli testimizdə yenə fərqləndirməyə diqqət edək. Birinci boşluqdan sonra tək isim, ikinci boşluqdan sonra da tək isim var. A variantında many-dən sonra cəm isim olar, A səhvdir. B variantında plenty of-dan olardı, olsaydı heç of-u yoxdur, ona görə səhvdir. Plenty of-dan işlənmirsə özündən sonra isim almır. Of-dan işlənməyəndə feildən sonra zərf funksiyasında işlənir, yəni zərfə aid olur. Yanlışdır. C variantı qalsın. Sonra D variantı ilə a lot of-dan sonra da gələr non da cümləyə. İndi baxaq görək cümlə necə olmalıdır. Hə, burada non-dan sonra ikinci tərəfə change isimdir, isim olmaz. Ona görə yanlışdır. Non özündən sonra isim almır. Yalnız of-dan işlənsə isim ala bilər. Of-suz isim olmaz. Qaldıq C ilə D arasında. Bu biraz müəmmalı oldu. Tərcüməyə baxmaq lazımdır. Tərcümədə qeyd edir. Seçkiləri diqqətlə izləyənlər səslərin saxtalaşdırılmasına dair geniş yayılmış
dəlil tapmadıqlarını desələr də, nəticəni dəyişdirilməsi şansı az görünür. Burada da artıq bizə tərcümə ifadə edir ki, çox mənasında deyil, az mənasındadır və ona görə cavab C variantı. Nəticənin dəyişdirilmə şansı az görünür. Macdan sonra da qaydada qeyd etmişdik, sayılan mücərrəd ifadələr var idi ki, onlardan biri change-dir. Change-dən sonra change-in qarşısında daha doğrusu little-ın istifadə edilməsi yanlış sayılmır. Cavab C. Bəzi sayılan mücərrəd isimlərimiz var idi ki, onların qarşısında little-dan much istifadə edilirdi. Onlardan biri də change ifadəsidir. Sonra 6-ya baxaq, daha doğrusu 5-ə. 5 nömrəli testimizə diqqət edirik. Burada yenə tərcüməyə baxırıq. İşgəncə altında insan onun əsir götürənlərin eşitmək istədiyi istənilən hər şeyi, yəni C variantı, istənilən hər şeyi deyəcək. Anything də, any də eyni qaydadadır. Any-nin törəmələri də istənilən mənasında təsdiq cümlədə istifadə edilir. Cavab C variantı. Yəni, bu tərcümədir. Bunun ayrı bir tərəfi yoxdur. 6 nömrəli testimizdən davam edək. 6 nömrəli testimizdə boşluqdan sonra of istifadə edilib və feildə təkdədir. İsimimizdə cəmdə məlum məsələ ofdan sonra cəm isim, tək xəbər. A variantında every-dən sonra of olmaz, işlənmir. B variantında one of-dan sonra cəm isim, tək xəbər olur. B-si qalsın. Some of-la işlənir. Of-dan sonra amma cəm isim, cəm xəbər almalıdır. Has tək xəbərdir. Have been olmalıdır. Səhvdir. The other of-la işlənmir. Yanlışdır. Each özündən sonra of gəlir. Of-dan sonra cəm isim, tək xəbər qayda düz gəldi. Qaldıq B ilə E arasında. İndi tərcüməyə baxmaq lazımdır. Son 3 tənəzzülün hər biri siyasət səhvləri azaldıqca ardıcıl olaraq daha zəif və qısa olmuşdur. Burada one of 3-dən biri tərcümə uyğun deyil. 3 dənəyə aid olursa, onda həmişə each istifadə edilir. 3-dən biri yox, 3-dən hər biri olmalıdır. Tərcümə əsasında E doğrudur. Cavab E variantı. B də yanlışdır. 3-dən biri. Elə bil, one of-u qoyanda elə tərcümə edir. 3-dən biri siyasət səhvləri azaldıqca, amma hər biri, orada artıq son 3 tənəzzülün hər biri dedikdə, each orada tərcüməyə daha uyğundur. Cavab E. Sonra 7. Yeddidə yenə baxırıq. Can do istifadə edilib. Tərcümə əsasında yetkinlərin özlərinin edə biləcəyindən xəbərsiz olduqları halda məsuliyyətlərini yerinə yetirmələrinə necə əmin olmaq olar? Yəni, onların özlərinin, burada artıq onların özlərinin dedikdə bir də cümlədə adults cəmdə istifadə edilib. Themselves bir də they olmalıdır. Onların özlərinin A variantında deyirs olmaz. Deyirslə uyğun deyil. B variantında qeyd etdik doğrudur. C variantında dey cümlənin ortasına olmaz. D ilə E-də də he ilə we olmaz. Qaldı B-si. Onların özlərinə edəcəyini, yəni yerinə yetirmələrinə, məsuliyyətlərini yerinə yetirmələrinə necə əmin olmaq olar? Cavab B. Tərcümə. Sonra 8. Sonra burada da diqqət edirik yenə. Cümlədə to istifadə edilib. 2 nəfərə aiddir. 2 nəfərə aid olanda each adə olmalıdır. Elə A variantıda bəli. Tərcümədə qeyd edir. Oyunda iki oyunçu bir-birini görmür və eşidə bilmir. Lakin bir-birinə bağlı kompüterlərdə otururlar. Cavab elə A-dan tərcümə əsasında. Sonra 9.
9 nömrəli testimizdə yenə diqqət edirik. Birinci boşluqdan sonra cəm isim, ikinci boşluqdan sonra cəm isim və ikinci boşluğun qarşısında evri istifadə edilib. Burada ilk öncə doğru variantı qeyd edim, daha sonra fərqinə baxaq. E variantında enam və ofdan sonra cəm isim gəlir, doğrudur. Evridən sonra fiu gələndə yenə cəm isim gəlir, düzdür. Cavab E variantıdır. Təcrübədə qeyd edib, bir neçə dəqiqədə fiu mənə bir sıra suallar verdi. Cavab E variantı. Bir neçə dəqiqədə bir sıra sualları verdi. A variantında several'dan sonra cəm isim gəlir. Amma every'dən sonra many minutes uyğun deyil. Bir çox dəqiqədə deyəndə o uyğun gəlmir tərcümə. Yanlışdır. B variantımızda olan denambə sayı deməkdir. Enambə bir sıra deməkdir. Sualların sayını verdi dedikdə B də tərcümə uyğun deyil. C variantında less-dən sonra cəm isim gəlməz. Ümumiyyətlə yanlışdır. D variantında da one another bir-birilərini o da özündən sonra isim almır. Yalnız apostrof S-lə yazılanda isim alır. İş tərcümə də uyğun deyil. D də yanlışdır. Cavab E. Sonra ona baxaq. Ümumiyyətlə every-dən sonra cəm miqdar sayı cəm isim olur. Every-dən sonra few gəlib cəm isim olur. Bu da əlavə qeydimiz olsun. 10 nömrəli testimizdə yenə cümləyə diqqət edirik. Tərcüməyə baxmaq lazımdır. Burada ayrı bir şey yoxdur. Məktəbdə bir-birlərinə yaxın olan gənclərə infeksiya asanlıqla yayılması mümkündür. Yəni yayılır. Bir-birlərinə qeyd edir. Ona görə də A variantı. Yəni hər birinə. Burada çoxluq ifadə edir. İki nəfərdən danışmır. Və ya özlərinə yayılır yox. İnfeksiya özündən özünə yayılmaz da kimdənsə başqasına yayılar. A variantı. B səhvdir. Anadə isimlə olar. Səhvdir. A da cümlədə fərq bildirir. Cümlədə rəqəm verib müəyyən sayın fərqindən danışmır. A dəstə özündən digərlərinə sayı yayılır. Bu da uyğun deyil. Biri birlərinə, yəni birindən digər birinə yayılır. Cavab A. 11. Burada da care of yazıb feildir. Yəni cümlə feilə to take care of ifadəsi cümlə feilə aid olanda qayıdış əvəzliyi yourself olmalıdır. Digər hissədə də your community olmalıdır. Yourdan sonra da isim gəlir. Asıl formadır. Cavab D-dir. Amma tərcüməyə də baxaq. Sağlam deyir pomidor. Yemək, sağlam pomidor yemək özünüzə, cəmiyyətinizə və planetinizə qayğı göstərməyin yalnız kiçik bir yoludur. Cavab D. Onsuz da qaydadan məlumdur da, to take care of ifadəsi kimi tipli cümlələr qayıdış əvəzliyi olaraq yourself istifadə edilir. Qayda əsasında da məlumdur, tərcümə əsasında da. 12 nömrəli testimizlə davam edək. Cümləyə baxırıq. Burada qeyd edir. Beçiyanda deyir, daxili xilas etmə işləri yenidən başladı. Bütün şəhər sahillərinin partlayan bir çayın batması qorxusu ilə boşaldıldı bütün şəhər. Burada məlumdur da, şəhər de city olacaqdı. Digər hissədə də isim istifadə edilib. Yəni, bütün şəhərin hamısı, onların hamısı, onlar dedikdə deyir olasıdır, daha doğrusu its olasıdır. Sorry, qarışdırdım. Çünki city sözü təkdədir, banksının adiyyatı yoxdur. Təkrar qeyd edim. D və its. Cavab A variantı. City təkdə olduğuna görə its. A variantı doğrudur. Sonra 12-yə də baxdıq. 13. 13-də də yenə baxırıq. Burada da eyni qaydadır. Həm Əfqanistandakı alyans elementləri, həm də İraqdakı fraksiyalar deyir. Amerika Birləşmiş Ştatlarının onların səbəbləri ilə maraqlanmamasından əvvəl İranın dəstəyini almışdılar. Burada cansızdır da, yəni canlı bir şey yoxdur. İtsev olasıdır. İki ölkənin varlığı olduğu səbəbi ilə qeyd edir. O da deyir olasıdır. İki dənə ölkədən danışır. Cavab A-dır. İçdən sonra burada cansız, yəni ümumi mənada bildirir.
iki ölçə qeyd edirdi. Ona görə iç səhvdir. Sam da uyğun deyil. Sonra deyirsdən sonra isim gəlməz. Yenə iç uyğun gəlmir. Çünki iki dənə ölçədən danışırsa deyirsə olmalıdır. Deyir. Cevab A variantıdır. Sonra 14 nömrəli testə baxaq. 14 də maraqlı testlərimizdən biridir. Burada da qeyd edir cəm isim. Boşluqdan sonra cəm isim var. AD-dən sonra cəm isim gəlir. A variantı düzdür. B variantında A dərsdən sonra isim olmaz. Səhvdir. D A dərsdən sonra da isim olmaz. Cəm xəbər olur. Yanlışdır. NAD-dən sonra cəm isim olmaz. Yanlışdır. Every-dən sonra cəm isim işlənmir. E də yanlışdır. Cavab A. Sonra 15-ə baxırıq. 15 də maraqlı testlərimizdəndir. Və burada boşluqdan sonra gələn isim cəmdə istifadə edilib. A variantında the number of-dan sonra cəm isim, the number of-dan sonra cəm isim. Bunlar qalsın hələ ki. B variantına baxırıq. Daha doğrusu C variantı. C variantında agreed deal of-dan sonra cəm isim yox, sayılmayan isim olur. Yanlışdır. Agreed amount of-dan sonra cəm isim olmur, sayılmayan. Yanlışdır. A good quantity of ifadəsi də sayılmayan isimdən işlənir. Yanlışdır. Boşluqdan sonra bizim isim cəmdə istifadə edilib. İndi iki variant arasında qalırıq. A variantının tərcüməsi sayı deməkdir. The number of cümlədə özündən sonra cəm isim alsa da, biz bunları cümlədə fərqli tərcümədə də var. The number of sayı deməkdir. B variantında olan the number of bir sıra deməkdir. Tərcüməyə baxırıq. Mütəxəssislər valideynləri uşaqları məktəbə qaytarmağa inandırmaq üçün bir sıra müxtəlif strategiyalardan istifadə edirlər. Burada A variantında deməli məktəbə qaytarmaq, inandırmaq üçün sayı müxtəlif strategiyalardan qeyd edəndə düzgün gəlmir. Yəni A variantı səhvdir. B variantında bir sıra cümlənin tərcüməsinə daha uyğundur. Cavab B variantı. Sonra 16. 16 da bizlərdən tərcümə tələb edir. Burada da yenə cümlənin mənasına diqqət edirik. Qeyd edir, Çin və Amerikanın hər biri bir-birlərini nəzərə alaraq, bir-birini nəzərə alaraq hərbi büdcələr tərtib edərkən aradan qaldırmaq çətin olacaq. Artan qarşılıqlı şübhə təhlükəsi var deyir. Məna əsasında, yəni iki dənə ölkənin hər biri bir-birini, hər biri bir-birini qeyd edəndə iç, bir də DAD. Cavab A variantıdır. Özləri uyğun gəlmir, digərləri uyğun gəlmir, digərləri demir orada biri, digər birini, digər hər birini. İç, AD də cümlədə bir-birlərini, o da ümumiyyətlə birinci tərəfə eydə içsindən heç biri deməkdir. O da uyğun deyil, qaldı azım. Sonra 17. 17 nömrəli testimizdə yenə diqqət edək. Burada cümlənin tərcüməsinə baxaraq daha aydın və daha rahat tətbiq edərik. George Bush'un daha geniş, yaxın şərqdə demokratiya çağırışlarına gəlincə, əksər Amerikalılar bunun yaxşı ideya olduğunu düşünürdülər. Amma varsa, deməli, ammadan sonrasında bir təzad var, ziddiyyət var. Deməli, azlıq bildirməlidir. Birinci tərəf çox oldu. Amma çox az adam bunun uğur qazanacağını düşünürdü. Birinci boşluqda Amerikans cəmdədir. Most uyğundur. Əksər Amerikalılar bunun yaxşı ideya olduğunu düşünürdü. Most əksər mənasında işlənir. Amma çox azı, yəni few. Few lap az deməkdir. Çox az adam bunun uğur qazanacağına inanırdı. A variantı. Təcrübə əsasındadır. Several-dan sonra da cəm isim gəlir. All-dan sonra isim olmalıdır. A lot of-dan sonra isim olmalıdır. A lot of çox mənasını verir. But-dan sonra təcrübə az tələb edir. A good deal də sayılmayan isimlərə aiddir. Few da az amerikanlı yox. Əslində birinci tərəfdə çoxluq ifadə edir.
Ona görə E də səhvdir, cavab A. Sonra 18. 18-də yenə diqqət edirik. Burada feels tək xəbər, is tək feildir. Yəni tək xəbərdir. A variantında birinci tərəf A dərsdən sonra is yox, are olmalıdır. Yanlışdır. B-sə qalsın hələ ki. C-də adədən sonra isim olmalıdır. Adədən sonra ilk öncə feil yox, feilin qarşısında isim olmalıdır. Adə, isim, sonra feil. Bu da səhvdir. Ən adədən sonra da isim olmalıdır. Sayılan tək, sonra feil. Yanlışdır. Adədən sonra da isim olmalıdır. Sonra feil. İlk öncə feil olmaz. Yanlışdır. Cavab B variantı. Təcrübədə deyil. Bir qurdun sistemin təhlükəsizliyini təmin etməyə kömək edəcəyini düşünərkən, digəri isə qurdun bir qurd olduğunu və məhv edilməli olduğunu düşünür. Biraz təcrübəsi qəribə cümlədir, amma mənası o anlayışı ifadə edir. Biri və digər biri. Cavab B. Daha sonra 19. 19-da or, nothing istifadə edilir. Bu lap az mənasını verir. Cəmlik bildirən ifadə yoxdur. A səhvdir. Təcrübəyə baxanda uşaq böyüdükcə daha çox əmin olur ki, elmin mənəviyyat aləmini az izah edə biləcəyinə və ya heç nə edə bilməyəcəyinə əmin olur. Elmin mənəviyyatını az izah edəcəyə qeyd edirsə, little lastdır, lap az. Cavab B. Cümlə mənfi məna verir. Sam olmaz. Few-dan, few-dan sonra cəm isim. A little biraz çox anlayış bildirir. Yəni, few lap azdır, few bir azdır. Cümlədə nothing, yəni müsbət mənanı deyil, mənfi mənanı bildirdiyi üçün cavab B. 18. Yenə baxırıq. Burada birinci boşluqdan sonra bir dənə boşluq var onsuz da. Cəm isim istifadə edilirdim. Və burada nəyə diqqət edirik? Aha, boşluğun qarşısında da cəm miqdar sayı var. 5. Cəm miqdar sayından sonra DAD olmaz. A səhvdir. Cəm miqdar sayından sonra A dərs olmaz. Səhvdir. Cəm miqdar sayından sonra A dərs olmaz. Yanlışdır. Cəm miqdar sayından sonra A də olar. İsim də cəmdə olar. Cavab D-dir. Ənadə cəm miqdar sayını özündən əvvəl deyil, sonra alır. Ənadə, five, sonra sığlı, cəm isim. Amma five-i ənadən qarşısında demək olmaz. Ona görə E də səhvdir. Cavab D variantı. Cəm miqdar sayı, adə, cəm isim. D variantı doğrudur. Sonra 21. Buna da diqqət edək. Bir dəqiqə. 21 nömrəli testimizə baxırıq. Doğru variantı axtarmaq lazımdır. Birinci boşluqdan sonra close təkdədir. İkinci boşluqdan sonra make də cəm xəbərdir. A variantında oldan sonra sayılan tək isim deyil, sayılan cəm isim olur. A səhvdir. B variantında most-dan sonra sayılan tək yox, sayılan cəm isim olur. Yanlışdır. Whole ifadəsindən sonra sayılan tək isim olar, amma whole-un qarşısında D artikli olmalıdır. D whole olur. Bu da yanlışdır. Many-dən sonra cəm isim olur. Close təkdədir. Səhvdir. Some-dan sonra sayılan tək isim olar. A dərsdən sonra da cəm xəbər olar. Cavab E. Bolca testimizi üstə eləyək. Daha asan görün. Cavab E variantıdır. Sam sayılan tək, A dərs, cəm xəbər. Təcrübədə qeyd edir. İspan bazarının rəssamları bir çox müxtəlif növ materiallarla işləyirlər. Bəziləri sayılan tək ismin qarşısında sam bəzi mənasında işlənir. Bəziləri bir neçəsi, bəziləri dəzgahlarla, dəzgahlarda parça toxuyurlar. Digərləri A dərs, digərləri öz saxsı məmulatlarını düzəldirlər və ya sümükdən əşyalar oyarlar. Burada da artıq
Tərcümə əsasında E variantı doğrudur. Cümlələrin də tərcüməsini qeyd edirəm ki, sizlərə daha asan da aydın olsun. Yəni, tək qayda əsasında deyil, tərcümə əsasında. Çünki MİQ və sertifikasiya imtihanında tərcümə sizlər üçün çox mühümdür. Söz bazanızı bacardığınız qədər artırmaq lazımdır. Sonra 22. Bir dəqiqə. Burada yenə boşluğa baxırıq. Heç bir ifadə yoxdur. A variantında ən adədən sonra isim olmalıdır, amma vergüldür. A getdi. B variantı 2 nəfərə aid olmalıdır. Burada da 2 nəfərlik bir şey görmürəm. Oldan sonra isim cəmdədir. Bu da yanlışdır. D A də cümlədə say fərqi bildirməlidir. Cümlədə say fərqi bildirən bir ifadə yoxdur. Ki, deyəsən sayı olsun, nəsə bir şey yoxdur say cümlədə. Adədən sonra da isim olmalıdır. Ya sayılan cəm, ya da sayılmayan. O da yanlışdır. Cavab E variantı qaldı. İndi yenə tərcüməyə baxaq. Doğrudur. Biz bütün xalqlar Xəzər dənizindən Aralıq dənizinin qərb ucuna qədər bir-birimizlə dirsək-dirsək yaşayırıq. Yəni, mənası elədir cümlənin. Aralıq dənizinin qərb ucunda bir-birimizlə yaşayırıq. Bir-birimizlə dedikdə one another. Cavab E. Sonra 23. Baxaq görək burada nə var. Burada da yenə birinci boşluqdan sonra virgül var, ikinci boşluqda nöqtə var, əlavə heç bir şey yoxdur. A variantımızda DA dərs istifadə olunubdur. DA dərs cümlədə say bildirir, amma cümlədə elə bir say bildirən anlayış yoxdur. Aha, demək DA dərs cümləyə say bildirdi. Gördüyümüz kimi cümlədə hər hansı bir say bildirib fərq yoxdur, A səhvdir. B variantında adədən sonra virgül yox, isim olmalıdır. Ya sayılan cəm, ya sayılmayan isim də yoxdur, yanlışdır. A dərsimiz qalsın elə ki, ən A dərs deyə bir şey yoxdur, bu da səhvdir. Deməli, S ilə E arasında qalırıq. Tərcüməyə baxmaq lazımdır. Cümlədə qeyd edir. Depressiyadan əziyyət çəkən bəzi insanlar özlərinə dedikdə dem servis olmalıdır. Amma deyirs, onlarınçı deməkdir. Onlarınçı uyğun gəlməz də özlərinə olar burada. Amma yenə baxaq cümlə ardında görək nə deyir. Özlərinə və ya başqalarına adərs zərər vermək və hətta özlərini, dem servis, özlərini öldürmək barədə düşünə bilərlər. Burada deyirs, ümumiyyətlə tərcümə mənasına uyğun gəlmir. Ona görə eyni də çıxırıq və cavab C variantı. Depressiyadan əziyyət çəkən bəzi insanlar özlərinə və başqalarına zərər vermək və hətta özlərini, dem servis, özlərini öldürmək barədə düşünə bilərlər. Cavab C variantı. 24. Son 2 dənə testimiz qalıb. Onlara da baxaq. Sizlər üçün aydın olsun. 24 bizlərdən tərcümə tələb edir. Cümləyə baxırıq. Dünyanın ən yoxsullarının internetdə çıxışının təmin edilməsi şübhə doğurur. Sonra feilin qarşısına bəziləri some təsdiqdir. Bunun onları yoxsulluqdan çıxarmağa kömək edə biləcəyini, digərləri isə təsirin az olduğunu söyləyirlər. Yəni ki, burada fikir mübadiləsi var və cümlə təsdiqdədir. Təsdiqdə some olasıdır və digərləri təsirinin az olduğunu söyləyirlər. Cavab D variantıdır. O birlərinə də baxaq. A variantında most-dan sonra feil yox, isim olmalıdır. Agreed many-dən sonra da isim olmalıdır. A səhvdir. B variantında dehul-dan sonra sayılan tək isim olur. Bu da səhvdir. Non cümləyə inkar məna verir. Cümlə inkar məna vermir. Deyir ki, çıxışının təmin edilməsi şübhə doğurur. Bəzilər bunun yoxsulluqdan olduğunu deyir. Yəni, cümlədə inkar anlayış yoxdur. Non da səhvdir. Adədən sonra da isim olmalıdır. Amma burada dət yazıdır, isim yoxdur. Ona görə bu da səhvdir, cavab D variantı. Sonra 25. 25 nömrəli testdə də yenə tərcüməyə diqqət edirik.
İstər donor, istər istilahçı, istər mənası, istərsə də hər ikisi kimi səssiz aksiyon haqqında düşünməyə və planlaşdırmağa başlamaq heç vaxt tez deyil. İstər donor, istər istehlakçı, istər istərsə burada eydi olasıdır. Və hər ikisi deyir sonra, hər ikisi də boş olmalıdır. İstərsə də hər ikisi kimi, yəni istər donor kimi, istər istehlakçı, istərsə də hər ikisi dedikdə boşdur, ikisi kimi səssiz aksiyon haqqında düşünməyə, planlaşdırmağa başlamaq heç vaxt tez deyil. Cavab B variantı. Bunu da tərcümə əsasında tətbiq etdik. Burada tərcümə mütləqdir. Və növbəti bölməmizin də 25 dənə testlərinə birlikdə diqqət etdik. İnşallah sizlər üçün növbəti bölmələrin izahlarını da vaxt olduqca qeyd edəcəm. Dinləyərsiniz, baxarsınız. Nə saytın olmasa suallarınız olsa rəy bölməsində qeyd edərsiniz. Hər birinizə uğurlar arzu edirəm. İnşallah gözəl nəticələr əldə edərsiniz.